Selamun aleyküm, hardayam? Binəqədiyəm. Məktəbin yanında, bağçanın yanında. Sentral niyə yaxın? Bir dənə iki otaqlı gəlmişəm çəkməyə. Qiyməti də münasibdir. Burada da bir dənə böyük otağımızda. İki dənə ölçüsü çox genişdir. Pəncərəsinin qarşısı boşdur. Buradan gəldik. Bunu burada yeri normal yerdədir. Buradan gəldik. Burada bir tane otağıdır. Geldi burada bir tane nasıl var. Mesela hayatı da kudumanıdır. Yeri olarak normal yerdedir. 18'de değildir. Aşağıda indirim var evin üstünde. Üzerinde. Burada da burada da hayatı da orada ayak olsudur. Yani var evde de yani alıp kiraya da verebilirsiniz. Plus yaşamağa da yararlıdır.